Onun sözlərinə görə Xamneyi son iclasların birində ona Əhl-i Beyt hərəmlərini qorumaq üçün Suriyaya ezam edilən Sepahın Əfqanlılardan ibarət Fatimiyun tipinin üzvlərinə İran vətəndaşlığı verilməsi məsələsi ilə məşğul olmağı tapşırıb. Dini lideri bildirib ki, əgər bu şəxslər Əfqanıstana qayıtsalar və talibançılar onların Suriya savaşına göndərdiklərini öyrənsələr, hamısını qətl edəcəklər. Buna görə də bu şəxsləri və onların ailə üzvlərini qorumaq bizim borcumuzdur. Həmin səbəbə görə, hökmən onlara İran vətəndaşlığı verilməsi işini düzəldin və bu problemin həllindən sonra onları Şəhid Fondunun himayəsi altına alın, Axund əlavə edib. Bir həftə əvvəl isə İranın Ali Milli Əmniyyət Şurası bəyanat yayaraq, Suriyaya göndərilən hərəm müdafiəçilərinə İran vətəndaşlığı verilməsinə razılığını bildirmişdi.